Hər vaxtınız xeyir olsun. STV Xəbərin saat 17:00 olan buraxılışını təqdim edirik. Bərdə rayonunda baş verən hadisədə xəsarət alan vətəndaşlarla bağlı məlumatı nəzərinizə çatdırmaq istəyirəm. Belə ki, Bərdə rayonunun Yeni Daşkənd kəndində baş verən hadisə ilə bağlı olaraq Bərdə rayon mərkəzi xəstəxanasına 23 nəfər yerləşdirilib, bir nəfər isə xəstəxanaya qədər artıq dünyasını dəyişib. Digər şəxslərin ümumi müayinələri davam etdirilir. Əlavə məlumatlar gün ərzində diqqətinizə çatdırılacaq. Unutqanlıq müxtəlif yaşlarda müxtəlif səbəblərdən yarana bilən bir vəziyyətdir. Biz unutqanlıq dedikdə əslində əqli fakültələrdəki bütün idrak funksiyalarını nəzərdə tuturuq. Aşağı yaş qruplarında, xüsusilərdə gənclərdə kəllə-beyin travmalarından sonra ən əsası da yol nəqliyyat hadisələri və son zamanlar idman zədələri və s. Əqli fakültələrdə, yəni gənc yaşlarda yaranan problemlərdən biri olan kognitiv funksiyalarda ciddi problemlər ortaya çıxara bilər. Unutqanlıq haqqında daha nələri bilirik və bilmirik? Bax, bu barədə növbəti materialda. Həmişə hər şeyi hara gəldi qoyursan, sonra da axtarırsan. Aha, budur. Onu yenə çarpayının altına atmasan. Belə sözlər yəqin ki, bir çoxlarına tanış gəldi. Çünki çoxumuz bəzən bu şəkildə öz-özümüzlə danışırıq. Ələxsus da tək olanda. Lakin küçədə gedərkən və ya ofisdə oturduqda alış-veriş etdikdə də öz-özüylə danışanlar az deyil. Bəs bunun səbəbi və məqsədi nədir? Bu bəzən diqqətimizi toplamağa və ya hansısa problemi həll etməyə yardımcı olur. Bəzilərinə dəlilik kimi görünsə də, bu halın əslində dahilik əlaməti olduğu qeyd edilir. Diqqət edildikdə əksər dahilərin öz-özüylə danışdığını aşkar etmək olar. Bunun üçün ən böyük mütəfəkkirlərin monologlarına, məşhur şairlərin şeirlərinə, tarixə göz gəzdirmək yetərlidir. Məsələn, Albert Einstein həmişə özüylə danışıb. Çox zaman həm yaşlıları ilə söhbətdən qaçan Einstein özüylə söhbətdə bir cümləni bir neçə dəfə təkrar etməyi xoşlayıb. Alimlərin fikrincə insanın özüylə danışması beynin daha effektiv işlər görməyə sövq edir. Uşaqlıq dövründə öz-özüylə danışan uşaqlar daha tez inkişaf edirlər. Onlar digərlərindən əvvəl öz ayaqqabılarının bağlarını bağlayır, məktəbdə çox yaxşı oxuyur, daha çox söz bilir və hecaların köməyi olmadan sərbəst oxumağa daha tez öyrənirlər. Nəzərə alsaq ki, uşaqlar böyükləri dinləyərək və onları təqlid edərək danışmağı öyrənirlər. Onda onların özüylə danışmaq vərdişini valideynlərdən götürdüyünü söyləmək olar. Bu səbəbdən də ailədə və uşaqlarınızın yanında özünüzlə danışmağı unutmaya bilərsiniz. Öz-özünüzlə söhbət fikri cəmləməyə yardımcı olur. Əgər fikirlər dağınıqdırsa və onların cəmlənməsinə ehtiyac varsa, buna nail olmaq üçün ən sadə üsul düşündüklərini yüksək səslə ucadan deyilməsidir. Buna əlavə olaraq psixoloqlar bildirirlər ki, ucadan dilə gətirilən suallar əsəbləri sakitləşdirir. Buna görə də əgər sizi nəsə narahat edirsə, bunu ucadan dilə gətirin. Bu rahatlamanı təmin edəcək. Psixoloqlar onu da qeyd edir ki, problemlərin ucadan dilə gətirilməsi həmçinin ciddi və çətin qərarın qəbul olmasına da yardımcı ola bilər. Öz-özünüzlə danışmaq sizə qarşınıza qoyduğunuz məqsədlərə çatmaqda da kömək edə bilər. Həyata keçirəcəyiniz işlərin siyahısını tutmaq və birbaşa onların reallaşmasına çalışmaq çox yorucudur. Ancaq siz onları ucadan səsləndirsəniz, bu həmin işlərin reallaşmasına öz təsirini göstərəcək. Beləliklə də hər addım daha asan, qısa müddətli görünəcək. Psixoloqlar bunu belə izah edir ki, siz öz məqsədləriniz haqqında ucadan danışdıqda diqqətinizin cəmlənməsi daha asan olur. Üstəlik siz öz niyyətinizi sözlərlə daha da möhkəmləndirir və emosiyalarınızı idarə edirsiniz. Beləliklə də beynin bu məqsədlərdən yayılması çətin olur. Özünüzlə danışmaqdan çəkinməyin. Daxili səsinizi dinləyin. Təklikdə qaldıqda özüylə danışmağı xoşlayanlar çoxlarına qeyri-normal görünsə də, əslində əksəriyyətində ağıllı və effektiv insanlar olurlar. Onlar öz daxili səslərinə qulaq asmaq üçün sərf etdikləri zamana təəssüflənmir və adətən müsbət nəticə əldə edirlər. Fərid Yusif, STV Xəbər. Bir vaxtlar öz-özü ilə danışan adamlara bir azacıq başında problem var deyildilər, əqli cəhətdən qüsurlu deyildilər. Amma indi görürsünüz ki, öz-özü ilə danışan insanlar sən demə ağıllı insanlar imişlər. Nə yediyinizə diqqət yetirin, mütləq diqqət yetirin, çünki yediklərinizin içində milçək də ola bilər. Amerika Birləşmiş Ştatlarının Missouri ştatında həkimlər bir kişinin bağırsağında diri milçək tapıblar, təsəvvür eləyin də. Həşərat kolonoskopiya zamanı aşkar edilib, belə ki 63 yaşlı kişi xəstəxanada planlı müayinə keçib. Kolonoskopiya prosedurundan əvvəl ona pəhri saxlamaq, bağırsaqlarını təmizləmək və kifayət qədər maye qəbul eləmək tövsiyə olunub. Amerika Birləşmiş Ştatlarının Missouri Universitetinin tibb fakültəsinin həkimləri kişinin bağırsaqlarını müayinə edib 5 kiçik
polip çıxarıblar. Bu zaman onun yoğun bağırsağında yad cisim, vızıldayan milçək də aşkar ediblər. Milçək nəinki orada sağ qalıb, hətta vızıldayırlamışdı. Həkimlər həşəratın xəstənin bədəninə bir gün əvvəl yediyi salatla birlikdə daxil olduğunu təxmin ediblər. Və davam edək oturaq sinir ağrılarından. Bilirsiniz ki, ümumiyyətlə, oturaq sinir vücudumuzun ən uzun və ən qalın siniridir. Sinir ağrılarından isə tab gətirmək çox çətindir. Daha ətraflı oturaq sinir barəsində Şahin Qasımov məlumat verəcək. Bədənin ən böyük siniri olan siyatik, sinir onurğanın aşağı hissəsindən başlayır və ayağa qədər uzanır. Ağrılar adətən ayaq bölgəsinə yayılır. Siyatik sinir ağrıları ağır işlərlə məşğul olanlarda və idman etməyən insanlarda müşahidə olunur. Mütəxəssislər bildirirlər ki, ayaqda ağrı, güc və hissiyat itkisi ilə xarakterizə olunan siyatik müalicə edilə bilən bir xəstəlikdir. Siyatik sinirin ağrısı bəzən pasiyentin hərəkətlərini məhdudlaşdıra bilər. Çox vaxt insan dik dura bilmir və bir tərəfə əyilir. Gəzinti zamanı ağrı hiss edilən tərəfdə ayaq sürüklənmə problemi yarana bilər. Bundan əlavə, sidik kisəsi və ya bağırsaqları idarə edə bilməmə səbəbindən sidik qaçırma kimi təcili müdaxilə tələb edən şikayətlər siyatikin əlamətləri arasındadır. Oturaq siniri bel nahiyəsindən başlayıb, sağrının içərisi ilə keçib ayağa gedən böyük bir sinirdir və oturaq siniri nevriti şikayəti ilə pasiyentlərimiz çox vaxt müraciət edir. Oturaq sinirin ağrısı da ola bilər. Yəni biz bura işalgiyə deyirik. Nervus ischiaticus olduğu üçün sinirin latınca adı, xəstəliyin də adına ischias deyirik və yaxud da sinirin nevralgik ağrısı zamanı biz onu işalgiyə kimi təsvir edirik. Xəstələrin əsas şikayəti beldən tutub sağrıya vuran və ayağını sanki dartırmış kimi budun arxası ilə, baldırın arxası ilə düz pəncəyə qədər vuran ağrılardan olur. Səbəbləri çox müxtəlifdir. Əsasən bel nahiyəsində olan, əsrin bəlası olan və oturaq həyat tərzi ilə daha çox meydana çıxan, artıq çəki ilə daha çox meydana çıxan disk patologiyaları, disk protruziyaları və deməli osteoxondrozlar nevroloji fəsadlarıdır ki, bu zaman pasiyentin ağrısının hansı səbəbdən olduğunu aydınlaşdırmaq məqsədi ilə biz pasiyentlərimizdə MRT müayinələri təklif edirik. Araşdırmalara görə əhalinin 80% bu ağrılı vəziyyətdən əziyyət çəkir. Xüsusən də qadınlarda daha çox sıx rast gəlinir. Həkimin sözlərinə görə xəstəlik müalicə olunmazsa, ağrılı ayağın əzəllərinin incəlməsi və qısalması baş verə bilər. Onu da qeyd edək ki, başlanğıc dövrdə meydana gələn yüngül və şiddətli siyatik ağrıları zamanla öz-özünə yox ola bilər. Ancaq ağrının şiddəti artarsa və ya mövcud ağrı bir həftədən çox davam edərsə, həkimə müraciət edilməlidir. Əgər bel nahiyədə fəqərələrin arasında olan diskin hər hansı bir patologiyası, protruziyası varsa və siniri sıxırsa, təbii ki, xəstənin şikayətinin həmən osteoxondrozdan, həmən problemlərdən olduğu aşkara çıxır və səbəb nədirsə o müalicə olunaraq xəstələri ağrıdan xilas etmək mümkün olur. Bundan başqa bir çox digər səbəbləri var ki, məsəl üçün, onurğanın lumbosakral nahiyə dediyimiz nahiyənin şişləri ola bilər, sistləri, Tarlov sisti dediyimiz sistlər, tümörləri, xəstəli şişləri, perinevral şişlər deyirik ki, bunlar sinirin özünün əhatəsində olan şiş olur ki, xoşxəstəli şiş olur ki, biz sinirin sıxılması nəticəsində eyni kliniki əlamətləri xəstələrdə müşahidə edə bilirik. Başqa bir səbəbi hər hansı travmalar ola bilər. Bu çanaq oynağında olan, bel oma nahiyəsində olan travmalar, sümüklərin sınıqları sinirin zədələnməsinə səbəb ola bilər və belə ağrılar daha çox əməliyyatı keçirən pasiyentlərdə olur müxtəlif səbəblərdən və sinirin zədələnməsi eyni tərzdə beldən başlayıb ayağa vuran yandırıcı xarakterdə möhkəm ağrılardan ağrılarla müşahidə olunur. Qeyd edək ki, bir şəxs siyatik ağrısı səbəbi ilə həkimə müraciət etdikdə həkim əvvəlcə xəstənin anamnezini alır. Buna görə ağrının təsviri və tarixi çox vacibdir. Həkim fiziki müayinə vasitəsi ilə əzəllərdə zəifliyin olub-olmadığını və reflekslərin hazırki vəziyyətini yoxlayır. İnsandan düz vəziyyətdə yatarkən ayağını yuxarı qaldırmasını xahiş edir. Siyatik ağrıya nəyin səbəb olduğu başa düşüldükdən sonra diaqnoz qoyulur və siyatikin müalicəsi başlayır. Şahin Qasımova, İSTV Xəbər. Belə, bu saata çatdırmaq istədiyimiz xəbərlər bunlardan ibarət idi. Saat 19-da görüşmək ümidi ilə.